üç şeytan rəmzi var minada orada minadağında kiçik şeytan, orta şeytan, böyük şeytan. Çox maraqlıdır ki, insan birinci gün böyük şeytana daşadır. Sonra sabahçı gün kiçik, orta, böyük, sonrakı gündə kiçik, orta, böyük, 3 gün. Hı. Amma birinci gün böyük şeytana. Şeytan günahların rəmzidir. Orda rəmzi bir sütun qərarlaşılır minada və İbrahim İsmailini Minaya aparanda şeytan ona yaxınlaşıb ki, getmə, atam səni kəsməyə aparır. Onda İsmail peyğəmbər yerdən daşı götürüb şeytana atıb ki, Hı -hı. Allahın lənətinə gələsən. Ona görə də deyirlər daş da şeytanın gözünə dəyib və gözü zədələnib, kör şeytan ifadəsi də Hı -hı. oradan yaranır və bu tarix orda Məkkədə yaşanır və deyib, "Atam Allah əmrini icra edir. Rəddol, sən məni Allah sevgisindən ayıra bilməzsən." Onun üçün də biz həcidə olanda o daşları yığırıq ki, sabah gün o şeytan günahlarımızı daşlayırıq və gedirik qurbanlığı etməyə. Qurbanlığı edəndən sonra hacı əsas həcc hökmlərini bitirmiş olur. Hı -hı. Sonrakı 2 gecəni də o Minada qalır, Minada zikirlər elir, dualar elir, elir və ibadətlə məşğul olur. Amma bəs həccdə olmayan, bu il də həcc ziyarətimiz artıq təxirdədir. Dəri, pandemiya yəni pandemiyaya görə keçən il də oldu. Ümidvarıq ki, gələni inşallah vətənimizdən həccə gediş olacaq Allahın köməyi ilə. Bəs həccdə olanlara vacibdir bu hökmlər. Qurban kəsilməsi də vacibdir həccdə olanlara. Amma vətəndə olanlara qurban kəsilmə kəsilməsi adi adamlara vacib, hər bir insana yox. Yəni maddi durumu, Hı -hı. iqtisadi imkanı, maddi imkanı yaxşı olan insanların, yəni bu necə deyirlər, öz ailəsini normal dolandırır və o dərəcədə imkanı var ki, ən azı bir xırdabuynuzlu heyvan Qurban gün kəsə bilərsə, o mütləq bunu etməlidir. Hı -hı. O dinimizdə vacibat deyil, müstəhəb bir müakkəd deyirlər buna. Yəni savab təkid olunan savab bir əməldir. Bəs onu etməyən günah qazanmış sayılır mı hacı? Xeyr, əslən, əslən xeyr. Vacib olan əməli etməsən günah qazanırsan, Hı -hı. amma bir vacib savab qazanmağa şans var idi, qapı açıq idi, mən savab qazanmadım. Hı -hı. Yəni bu gün qurbanlıqda buna şans var. Yəni maddi durumu var, yaxşı imkanı olan insanlar Bu əməli etsinlər, qurbanlıq etsinlər, fəqirlərə, yoxsullara Allah adına pay versinlər.